Gəncə sakini 44 yaşlı Şahin Mirzəyev, Samux sakinləri 25 yaşlı Vasif Rəhimov və İsa Muxtarovla birlikdə sonuncuların yaşadıqları rayonda mal qaralara qənim kəsiriblər. Onlar son 2 ay ərzində Samux rayonunun Qarabağlılar, Çoban Abdallı, Sarıqamış, Seyidlər, Qovlarsarı və Kolar kəndlərində vətəndaşlar ümumilikdə 10.000 manata yaxın maddi ziyan vurublar. 2016-cı ilin sentyabr-oktyabr aylarında Samux rayon inzibati ərazisində 12 evlərə daxil olaraq həyətdəki heyvanların saxlanması üçün nəzərdə tutulmuş damlara daxil olaraq oradan ümumilikdə 40 baş xırda və iri boynuzlu heyvanları gizli yolla talayıb uğurlamışlar. Deməli, Samux rayon polis şöbəsi əməkdaşlarının uğurla keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində yuxarıda adları qeyd etdiyim şəxslər maddi sübutlarla birlikdə müəyyən edilərək istintaqa təqdim olunmuş. Həmin şəxslərə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.1, 177.2.2 və 177.2.3 maddələri ilə nəzərdə tutulmuş ittiham elan edilmiş və barələrində həbs qəti imkan tədbiri seçilmişdir. Dəstə üzvlərinin sonuncu cinayət əməli Çoban Abdallı kəndi ərazisində qeydə alıb. Həmin gün havanın yağışlı olmasından maksimum yararlanan qarətçilər Siyavuş İsmailova məxsus əvvəlcə 9 baş sonra isə 4 xırda davarlar ələ keçiriblər. Aparırdıq, satırdıq, pulunu bölürdük malqaranı, geriyələr götürürdük, aparsaq pulunu bölürdük. Bəs evləri necə seçirdiniz? Evləri elə axşamlar gedirdik, baxırdıq, bölürdük, məsələn, deyirdik, bürək burada var, gedirdik, götürdük. 11 hadisədir. Cəmi 11 hadisə olubdur, bunu da işlər çəkmişəm. Xeyr, özümüzü çünki alverçi kimi göstərmişdi, elə bilirdilər ki, alverçi, yəni hansısa bir kənddən alıb satırıq. Heç bir problem olmadı. Üçümüz olurduq, təbii dərdləşirdik, danışırdıq, söhbət edirdik, razılığa gəldik ki, eləyək. Və indi haranı bilirdim, məsələn, hansımıza bu kolarda bilirdik ki, filan kəsin evində, məsələn, heyvanı var. Baxırdıq, axşamlardan girmək lazımdır, günüz baxırdıq, axşamda gedirdik, çıxardırdıq. Aparırdıq dediğim kimi, gəldi, deyirdik ki, məsələn, almışıq mövcud qiymətə, haradan alırsa, filan kətlərdən, başqa kətlərdən də uzaq yerdən aldıq, ucuz qiymətə gətirib satırıq, 5 mal, 10 mal pul qoyub üstünə satırıq. 2 ay ərzində 12 şəxsin mal qarasını uğurlayan hər 3 şəxs barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə iş başlanılıb, istintaq aparılır. Cabir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Samux.